Salam əziz tamaşaçılar və dinləyicilər. Xəzər FM və Səhiyyə Televiziyasının birgə layihəsi olan radioterapiya efirdədir. Dinləyicilərimiz də bizi dinləyirlərsə artıq. Başlaya bilərik. Bugün nədən danışacaq? Bugünkü həkimimizi sizə təqdim edim. Daha sonra bildirəcəm sizə nədən danışacaq. Bugün qonağımız Fəyyaz Məmmədov, torakal cərrah. Salam doktor. Salam, xoş gördüm. Necəsiz doktor? Salam, siz necəsiniz? Yaxşı olasınız. Dinləyicilərimizə bəlkə də səsiniz tanış gəlmədi. Çünki ilk dəfə mən sizinlə həm söhbət olacağım. Radioterapiyanı dinləyən dinləyicilərimiz, daimi dinləyicilərimiz var Xəzər FM-dən. Bizi çoxdan da dinlər, amma Səhiyyə Televiziyasında təzə-təzə bizi görməyə başlayırlar. Çünki birgə əməkdaşlıqla artıq davam edirik biz. Doktor. Bəli. Bir də soruşacağım, necəsiz? Sağ olun, siz gördüm, laf yaxşı oldu. Ay, yaxşı olasınız. Mənim dinləyicilərim bilirlər, tamaşaçılar da biləcəklər inşallah yavaş-yavaş ki, mən çox sevirəm həkimlərimiz belə ürəklə, emosiyayla danışanda və suallarımızı belə ətraflı və maraqlı cavab verəndə. Torakal cərrahiyyəni düzdür, bunu hamı eşidib məncə, amma mənim kimi bəlkə də tam olaraq hansı əməliyyatlar aiddir bura, bilməyənlər var. Torakal cərrahiyyə cərrahiyyənin hansı sahəsidir? Valla siz deyirsiniz, cəmat bəlkə də belə də əksəriyyət eşidib, amma mən başqa cür fikirləşirəm. Eşidiblər? Bəli. Çünki... Amma yaxşıdır, doktor. Demək ki, bu xəstəliklər hələ onlarda yoxdur ki, sizin sahə ilə hələ tam tanış deyiblər. Bəlkə də bununla da əlaqəlidir, amma onsuz da dünyada torakal cərrahların sayı başqa cərrahlara nisbətən həddən artıq azdır. Aha. Azərbaycanda da yəni daha çox azdır. Yəni, barmaqla sayılası Azərbaycanda torakal cərrah var. Torakal dediyimizdə toraks döş qəfəsi deməkdir və torakal sözü də buradan götürülüb. Torakal cərrah və yaxud torakal cərrahiyyə döş qəfəsi orqanlarının cərrahiyyəsi ilə məşğuldur və yaxud torakal cərrah da həmin bu orqanların cərrahiyyəsi ilə məşğuldur. Orqanlar dedikdə hansı orqanlardır? Əlbəttə ki, ağciyərlərdir. Divar aralığıdır. Divar aralığı da bildiyimiz kimi bir nahiyədir. Orqan deyil, bir nahiyədir. İki ağciyərin arasında olan, döş sümüyünün arxasında olan bir nahiyədir. Burada da insan üçün həddən artıq vacib olan damarlar yerləşir, şah damarlar deyilən damarlar yerləşir, qida borusu yerləşir, nəfəs borusu yerləşir. Həmin bu nahiyyənin cərrahiyyəsi ilə məşğul oluruq. Diafragma cərrahiyyəsi ilə məşğul oluruq. Diafragmada bildiyimiz kimi əzələ bir sətdir, qarın boşluğu ilə döş qəfəsinin, döş boşluğunu, pleural boşluğu bölən bir belə deyək sətdir. Döş qəfəsinin iç divarını örtən plevra bildiyimiz bir zar var. Onun xəstəlikləri ilə məşğuluq. Bir də döş qəfəsi travmaları. Başqa müəyyən mövzular var, amma onlar bu sadalığına nisbətən daha azdır, əlbəttə ki. Amma ən çox yəqin ki, ağciyər problemləri ilə şişlər və yaxud da bu səpkidə olan problemlərlə məşğul olursunuz. Bəli, belə də demək olar. Yəni, ümumi cərrahlardan torakal cərrahları fərqləndirən ən böyük xüsusiyyətiniz budur yəqin ki. Bəli, ümumi cərrahlarla torakal cərrahını fərqləndirən belə bizə arada ağciyər cərrahı da deyirlər, amma bu yəni dediyim kimi tək ağciyərdən bitmir. Burada mövzu daha genişdir. Tibb artıq bu yönə doğru çox istiqamətləndi. Artıq bütün sahələri hamısı kiçik-kiçik hissələrə bölünürlər. Stomatoloqların belə hərəsinin ayrı-ayrı artıq özlərinin bölmələri var, hissələri var. Bu bir tərəfdən yaxşıdır, çünki biri var ki, ümumi çox, biri var ki, bir hissənin, sırf o hissənin mütəxəssisi. Bu həm yaxşıdır, həm də bilmirəm nə qədər yaxşıdır, amma... Düşünürəm ki, bu yaxşıdır. Bu yaxşıdır, çünki o zaman ki, bir həkim xəstəni, adamı, insanı bütün xəstəliklərə müalicə edirdi, o dövr keçdi. Və mənim fikrimcə yaxşı ki, keçdi. Bir həkim bütün xəstəlikləri mükəmməl bilə bilməz və onu yarımçıq bilməkdə bildiyimiz kimi yəni müəyyən problemlərə gətirib çıxardır. Əlbəttə ki, bu problemləri də xəstə yaşayır. Ona görə bugünkü günümüzdə də əlbəttə ki, belə şeylərlə qarşılaşırıq ki, məsələn, hansısa bir həkim deyir ki, mən bunu müalicə eləyəcəm. Barmaqdan tutmuş, dırnaqdan tutmuş, saçın tellərinə, ayaq dırnaqlarına tutmuş, hər şey müalicə eləyir. Bu səhv bir şeydir. Amma o ki qaldı dediyiniz kimi ağciyər məsələsi, torakal cərrahı, ağciyər cərrahı və yaxud bu bölmələrə bölünən. Standart belə klassik torakal cərrahiyyə əlbəttə ki, bütün mövzunu, torakal mövzunu bağlayır. Amma məsələn, torakal cərrahiyyədə elə bir sahələr var ki, məsələn, qida borusu cərrahiyyəsi, bu əlavə bir bölümdür. Yəni, bununla
tam məşğul olan, daimi məşğul olan cərrahlar var. Bunlar tarakal cərrahlardır, amma yəni işlərinin çoxu, təcrübələrinin daha çox hissəsi qida borusuna aiddir və yaxud traxeya, məsələn, cərrahiyyəsi, nəfəs borusu cərrahiyyəsi tam başqa bir məktəbdir, tam başqa bir dünyadır. Yəni bundan daimi məşğul olmaq lazımdır. Əgər, məsələn, hansısa tarakal cərrah bununla, məsələn, traxeya əməliyyatlarının və yaxud qida borusu əməliyyatlarının ildə bir dəfə, iki dəfə eləyirsə, sadaladığım orqanlarda həddən artıq çətin bir orqan olduğundan və nəinki çətin, bunun cərrahiyyəsi də həddən artıq çətindir. Çünki əməliyyatı eləmək, ilk növbədə onu deyim ki, əməliyyatı texniki olaraq əməliyyatı eləmək 100 cərrahın 70-80-i bunu eləyəcək. Əsas əməliyyatdan sonraki aldığımız nəticədir. Və bu nəticə yaxşı olsun deyə... Yəni, kəsib doğramağa mı bacarır? Kəsib doğrayandan sonra müxəstəyə nə olur? Yəni, amma nəticəmiz yaxşı olsun deyə əlbəttə ki, müəyyən cərrahlar, müəyyən xəstəliklərlə və müəyyən orqanlarla məşğul olmalıdır. Doktor, yaxşı edirsiniz. Mən tamaşaçılarımıza və dinləyicilərimizə bildirim ki, doktorumuz Rusiyada təhsil alıb, Nijni Novqorod Dövlət Tibb Akademiyasında və həmçinin Sıçınov adına Moskva Tibb Universitetində torakal cərrahiyyə üzrə təhsil alıb və hal-hazırda düzdür bir neçə müddət, illərlə Rusiyada çalışsa da artıq Azərbaycanda da Bakı Sağlamlıq Mərkəzində çalışır doktorumuz. 051-728-90-80 Doktorumuzun əlaqə nömrəsidir. Bir daha deyirəm 051-728-90-80 Qonağımız bir daha təkrar edirəm. Torakal cərrah Fəyaz Məmmədovdur. Düzdür, hər zaman adətən bu cərrahiyyə üzrə olan həkimləri tamaşaçılara, dinləyicilərə təqdim edərkən deyirəm ki, inşallah ki, gec tanış olarsınız. O həkimimizlə gec müraciət edərsiniz. Nə barədə? Gec, yəni Allah yolumuzu salmasın mənasında. Xəstəliklərdən uzaq olaq mənasında bunu deyirəm. Amma ki, çox təəssüf ki, cərrahiyyə elə bir nüansdır ki, o bıçaq elə bir adamın əlində olmalıdır ki, həyatımızı təqdim etdiyimiz, həyatımızı həval etdiyimiz o həkimlərin savadı, vicdanı, o xəstəyə insan gözünə yanaşması çox önəmlidir burada. Ona görə də bizim bu həkim verilişimizdə, radioterapiyada və həmçin digər verilişimizdə də məqsəd odur ki, tamaşaçılarımıza, dinləyicilərimizə, xəstə olan, həkim axtaran insanlara doğru ünvanı göstərir. Çünki Allah heç kimi xəstəliklə sınamasın, amma başınıza gəlibsə, heç olmasa kimə gedəcəyinizi biləsiz. Bu, o elə bir şeydir ki, səhv dərman içdim, gedim doğrusunu içim, düzələcəm deyil. Səhv bıçaq altına düşəndən sonra artıq geri dönüş demək olar ki, çox mümkün olmur. Yəni, çox çətin yollar gözləyir xəstələri. Biz torakal cərrahiyyənin nə olmasından biraz danışdıq. Ümumiyyətlə, bu sahənin nələri əhatə etdiyini biraz izah verdik tamaşaçılarımıza və dinləyicilərimizə, amma indi ağciyər şişlərindən danışacaq. Doktorumuz demişkən, torakal cərrahları bəzən bir çox vaxtı ağciyər həkimləri adlandırırlar. Ona görə ağciyər şişlərindən danışacaq. Doktor, birinci olaraq ağciyər şişlərinin ümumiyyətlə əlamətləri nələrdir? Özünü nədə göstərir? Bunlardan danışmağa başlayaq. Əgər ağciyər şişlərinin əlamətlərindən danışırıqsa, ilk növbədə onu qeyd eləmək lazımdır ki, ağciyər şişləri bildiyimiz kimi, yəni hər bir şiş, əgər şiş törəmə nəzərlə tuturuqsa, bu xoş xəsəlli və bəd xəsəlli olur. Əlbəttə ki, məsələn, ağciyərdə tapılan ləkə deyirlər də, məsələn, bizdə el arasında birincidə ləkə deyirlər. O ləkə, məsələn, pneumoniya əlamətləri də ola bilir. Yəni, başqa hansısa bir keçirilmiş infeksion xəstəliklərin əlamətləri ola bilir. Və yaxud, məsələn, vərəm kimi xəstəliyin yəni, görüntüsü ola bilir. Əgər biz bütün bu ləkələrdən belə, dırnaq arası ləkələrdən danışsaq, mövzumuz həddən artıq uzun olar. Məncə, xoş xəstəlik və bəd xəstəlik xəstəliklərdən, yəni onkoloji xəstəliklərdən danışaq. Onkoloji xəstəlikləri götürəndə onu qeyd eləmək lazım ki, ağciyər törəmələrinin əlamətləri həddən artıq gec başlayır. Yəni, başqa orqanlara nisbətən, məsələn, bağırsaq olsun və yaxud başqa hansısa bir orqana nisbətən ağciyər törəmələrinin əlamətləri gec başlayır və bunun üçün də, elə buna görə də ağciyər xəstəliklərinin ölümlə nəticələnməsinə görə dünyada birinci yerdədir, əgər onkoloji xəstəlikləri götürür. Çünki
əlamətlər gec başlayır dediyim kimi, onda da müayinə olunanda artıq gec olur, xəstəliyin mərhələsi artıq gecikmiş bir mərhələ olur və ondan sonra da xəstənin yaşam müddəti həddən artıq az olur və əməliyyat və yəni cərrahiyyə bir kömək eləyə bilmir. Niyə ki bu duruma düşməyə? Yəni cərrahın torakal cərrahı, yəni əslində belə bir deyim var cərrahlar arasında ki, əgər biz xəstəyə, onkoloji xəstəyə əməliyyat təklif edə biliriksə, bu xəstə üçün bir şansdır. Yəni bu xəstə üçün əlverişlidir. Çünki xəstəyə əgər əməliyyat icra oluna bilmirsə, bu deməli gecikmiş bir mərhələdir və burada başqa konservativ müalicələrdən, kimyoterapiya, şua terapiyasından istifadə eləmək lazımdır. Və ağciyər xəstəliklərində, ağciyər törəmələrində ilk bildiyimiz odur ki, biz mütəmadi olaraq müayinələrdən keçməliyik. İldə bir dəfə, müəyyən yaş dövründən sonra ildə bir dəfə check-up'ları keçməliyik və bu əslində çox asan da bir şeydir. Yəni heç olmasa adi rentgenografiya, rentgen çəkdirməliyik və yaxud yaxşı olar ki, döş qəfəsi kompüter tomoqrafiyası çəkdirmək. Heç bir əlamət hiss etməsə belə. Bəli. Çünki yəni bildiyimiz kimi məsələn ağciyər xərçəngi birbaşa olaraq tütün məmulatlarının istifadəsi ilə siqaretlə əlaqəli bir şeydir. Günümüzdə də insanlarımızın çoxu siqaret çəkir və yaxud çəkməyənlər də pasiv siqaret çəkənlər tütünə məruz qalırlar. Yəni və yaxud günümüzdə yayılmış kanserogen maddələrin qəbulu, yeməkdə mi olsun, hansısa bir nəsə də yəni hava, yəni bu genetik faktor da ola bilər. Yəni mütləq deyil ki, sən məsələn siqaret çəksən. Yəni bu siqaret çəkməyən insanlar da ağciyər xərçəngindən əziyyət çəkirlər. Ona görə yaxşı olar ki, ildə bir dəfə rentgen və yaxud kompüter tomoqrafiya çəkilsin. Bu ən yaxşı haldır. Bunu etmiriksə ki, biz millət olaraq bıçaq sümüyə dirənmədən həkimə getmirik. Çox güman ki bu belədir və qeyd etdiyiniz kimi uzun müddət xarici ölkədə çalışmışam və orada mən deyim ki, ağciyər xərçənginin və yaxud da ağciyər xəstəliklərinin ilkin mərhələlərdə aşkarlanması bizim ölkəyə nisbətən həddən artıq çoxdur. Bu niyə belədir? Çünki insanlar sağlamlıqlarına biraz daha diqqətli olurlar və dispanserizasiya dediyimiz, yəni iş yerindən məcburi olaraq insanı göndərirlər. Check-up'lara göndərirlər və orada, yəni dediyiniz kimi məcbur bunu çəkdirməliyik. Amma məsələn, yəni ağciyər törəmələri ya profilaktik baxışlarda qeyd olunur. Məsələn, 25 yaşında bir oğlan rentgen çəkdirir. Orada bir ləkə olur. Sonra onu kompüter tomoqrafiya göndərilir və ağciyər törəməsi aşkar edilir. Və yaxud insan belə, yəni öz sağlamlığının qeydinə qalırsa, ildə bir dəfə yəni check-up'lardan keçir və orada şey olur, tapılır xəstəlik. Və yaxud da dediyimiz kimi xəstəlik əgər artıq gecişmiş mərhələlərdədirsə və müəyyən problemlər yaradırsa, yəni bu yalnız gecişmiş mərhələlərdə xəstəyə əlamət verir. Məsələn, əgər əlbəttə ki, törəmənin həcmi, razmeri həddən artıq böyükdürsə və o, məsələn, bədxəsəlli olmaya da bilər. Bu, əlbəttə ki, verəcək, əlamətlərin verəcək və yaxud ağciyər xərçəngi bildiyimiz kimi periferik, yəni ağciyər toxumasında yerləşən, bronxlardan kənarda yerləşən olur və mərkəzi olur. Mərkəzi ağciyər xərçəngləri daha tez əlamətlərin verirlər. Çünki onlar bronxların ətrafında inkişaf edirlər və bu öskürək əlamətlərin verir və yaxud artıq yetişmiş hallarda, yəni biraz müəyyən mərhələlər keçdikdən sonra bəlğəmdə qan izləri olur və yaxud təngi nəfəsliyi olur, yəni belə. Yəni burada bu problemin açarı dediyim kimi müayinələrdədir. Reklamlara ayrılacağıq artıq. Qonağımız Bakı Sağlamlıqda çalışan torakal cərrah Fəyyaz Məmmədovdur. 051 728 90 80. Reklamdan sonra davam edəcək. Dinləməyə və izləməyə davam edərsiniz.
Radioterapiya reklamlardan sonra davam edirik. Dinləyicilər və tamaşaçılar, Xəzər FM və Səhiyyə Televiziyasının birgə layihəsi olan Radioterapiya efirdədir. Qonağımız isə Torakal Cərrah Fəyyaz Məmmədovdur. Bakı Sağlamlıq Mərkəzində çalışır. Doktorumuz 051-728-90-80 həkimimizin əlaqə nömrəsidir. Doktor, indi deyirsiniz ki, daimi profilaktik müayinələr. Bunu ən yaxşı halda etdi, xəstə aşkarlandı. Bu etapı indi danışacaq, əgər xəlq insanda erkən artıq diaqnoz qoyulub ki, xərçəng var səndə. Digər etapını ki, getmir xəstə, müayinələrə getmir. Kimdə bir tütün məlumatlarından istifadə edən insanlara dediniz ki, risk çox böyükdür. Biz COVID dövrü keçirdik. Korona xəstəliyini yaşayan insanlar, bu xəstəliyinlə üzləşən insanlar hansı ki, hamı katələrə getdi, kompüter tomografiyalarda hamının ciyərində o buzlu şişə deyilən diaqnozlar qoyuldu. Bu insanlar da bu riskə aiddir. Yəni sonradan ya o ləkə, o müalicə olunsa belə onlarda ağciyər xərçənginə qədər gətirib çıxara bilərmi? Baxın, biz bunu hələ bilmirik. Çünki COVID dövründən sonra, korona dövründən sonra çox az bir zaman keçib, biz bunu bilmirik. Amma o dediyiniz buzlu şüşə atipik, yəni elmi dildə isə atipik pnevmoniyadır. Bildiyimiz kimi normal bakterial pnevmoniya olur. İnsan soyuq dəyir, nə bilim, pnevmoniya olur. Bu viral pnevmoniyadır. Yəni bu virusdan yaranmış bir pnevmoniyadır və o buzlu şüşələr müalicə əsnasında keçir. Amma o həmin o xəstələri biz görmüşük, məsələn, eşitmişsiniz də 70%, 90%, yəni ağciyəri tutulub. O buzlu şüşələr tam olaraq getmirlər. Onlar müəyyən bir yerdə fibrozlaşırlar və o bayaq dediyim kimi, yəni ağciyər çapıqları, müəyyən bir çapıqlar ortaya çıxır. Və burada niyə? Və yaxud dediyiniz kimi, bu ağciyər törəməsinə, ağciyər xərçənginə çevrilə bilərmi? Beynəlxalq standartlar, beynəlxalq standartlar onu göstərir ki, ağciyərdə olan 7 mm-dən 1 cm-dan böyük olan bütün törəmələr əməliyyat yolu xaric edilməlidir. Yəni çünki biz xırda törəmələri, əgər bu törəmənin razmeri 1 cm isə diametrində, biz oradan biopsiya götürə bilmirik. Çünki o həddən artıq xırdadır, balacadır. Biz oradan biopsiya götürməyə şansımız yoxdur. Burada nə olur? Yəni əgər bizə rekomendasiyalar varsa, yəni məsləhətlər varsa ki, bu ağciyərdən çıxmalıdır, çünki bunun ağciyər xərçənginə dönmə faizi həddən artıq çoxdur. İnsan xəstə əməliyyat olunur, biz həmin o düyünü çıxardırıq, yalnız o düyünü, düyün yerləşən yerdə, yəni düyünün özün, ağciyər toxmasın deyil. O düyün çıxarılır və əməliyyat vaxtı biopsiyaya göndərilir, əkilməyə göndərilir, histologiyaya göndərilir və əgər histologiyanın cavabı bizə xoş xəsəli bir törəmədirsə, çapıqdır, xandromadır, nə bilim, hansısa başqa bir xoş xəsəli törəmədirsə, əməliyyat bununla da bitir. Bu, yəni 15-20 dəqiqəlik qapalı bir əməliyyatdır. 2-3, maksimum 3 dəlikdən icra olunan bir əməliyyatdır. Yox, əgər əməliyyat vaxtı, həmin bu əkilmənin cavabı, yəni bu əməliyyat vaxtı olur, əkilmənin cavabı bizə xeyr, bu onkoloji xəstəlikdir, ağciyər xərçəngidir və biz onda əməliyyat və yəni əməliyyatdan çıxmırıq, hələ əməliyyatda oluruq. Əməliyyatın sadəcə həcmi böyüyür. Yəni ağciyərin müəyyən bir hissəsi çıxarılır, bəli. Bu da onkoloji prinsiplərə uyğun olaraq, yəni bildiyimiz kimi əgər onkologiyada şiş, əgər yalnız şiş özü çıxırsa, bu düzgün deyil. Şiş normal, sağlam toxuma ətrafında çıxmalıdır. Kökləri də çıxarılmalıdır. Belə deyək, bəli, kökləri də. Doktor, o düzdür, bunu biraz haşiyə özümə maraqlı deyə soruşam. Deyirlər ki, təmiz götürməmişdilər, yenidən yarandı. Tamamilə tamamilə odur. Yəni təmiz götürməmişdilər. Dedim kimi, yəni bir kökü qalır orada, oradan cücərməyə başlayır yenə. Bəli, hansısa bir hüceyrə qalır. O hətta məsələn adətən elə olur ki, bildiyimiz kimi məsələn süd vəzi xərçəngində məmə qoruyucu dediyimiz süd vəzi orqan qoruyucu bir əməliyyat, məsələn mastektomiya süd vəzi tam olaraq çıxarılır və yaxud başqa bir yol da var ki, süd vəzinin müəyyən bir segmenti, müəyyən bir hissəsi çıxarılır və o çıxarılır və dediyim kimi əməliyyat vaxtı əkilməyə göndərir və histoloq mikroskopla baxan o həkim onun
çıxarıldığı sahənin ətrafına baxır, yəni sərhədə baxır. Cərrahi sərhəd təmiz olmalıdır, siz dediyiniz kimi, yəni tam götürülmək üçün cərrahi sərhəd sağlam toxumalar içində olmalıdır ki, yayılma olmasın. Və hətta bu belə olursa, orqan qoruyucu bir əməliyyat olursa da, sonra məsələn, əgər süd vəzi xərçəngindən danışırıqsa, xəstə ondan sonra kimyoterapiya dediyimiz bu olur. Və yaxud məsələn, əgər ağciyər xərçəngindən bunu çevirsək, ağciyər xərçəngində olur ki, o bayaq dediyim kimi törəmə periferik və mərkəzidir ki, əgər mərkəzi xəstəlikdirsə, törəmədirsə və bronxun ətrafında bitir, inkişaf edir və biz ağciyərin müəyyən bir hissəsini çıxardırıqsa, məsələn, lobektomiya dediyimiz ağciyər bildiyimiz kimi sağ ağciyərimiz 3 paydan ibarətdir, sol ağciyərimiz 2 paydan ibarətdir. Lobektomiyada bu həmin bir payın çıxarılmasıdır. Anatomik sərhədlərində çıxarılmasıdır və əgər ağciyərin payı çıxırsa, ağciyərin payını havalandıran bronx kəsilir, çıxır və dediyim kimi törəmə əgər həmin bu bronxun ətrafındadırsa, biz əməliyyat vaxtı o cərrahi sərhəd dediyimiz bronxun kəsilən sərhədinə mütləq baxılmalıdır ki, bu təmizdir, cərrahi sərhəd təmizdir, yoxsa orada atipik hüceyrələr var, yəni xərçəng hüceyrələr var. Bəs doktor, ciyərin bir payı kəsilib götürüləndən sonra xəstə necə davam edir yaşamağa? Yəni hər hansı bir özündə bir dəyişiklik hiss edir nəfəs almada, yoxsa? Bu da xəstənin potensialından asılıdır, xəstənin yaşından asılıdır, xəstənin ağciyərlərinin ümumiyyətlə durumundan asılıdır. Biz əlbəttə ki, əməliyyat öncəsi spirometriya dediyimiz bir prosedur var, yəni ağciyərlərin həcmin, ağciyərlərin belə deyə dırnaqarası vəziyyətin bizə deyir və əlbəttə ki, orada ağciyərin həcmi azdırsa, müəyyən göstəricilər var ki, biz başa düşürük ki, nəinki məsələn həmin o pay, heç ağciyərin məsələn, nə bilim, 5-də 1-in belə kəsmək olmaz, çünki xəstə bu əməliyyatı qaldıra bilməyəcək, nəinki bunu məsələn xəstə heç narkozdan da çıxa bilməyəcək, bildiyimiz kimi əməliyyatlarda xəstə süni tənəffüs aparatına birləşdirirlər və ondan sonra yatırsa, sedasiya olursa, ondan sonra ayrılma problemləri olur. Bunlar əlbəttə ki, yəni xırdalıqlardır. Yəni bunu əməliyyatı öncəsi yoxluyuruq. O ki, qaldı məsələn ağciyərin bir payı çıxırsa, bildiyimiz kimi insan ağciyərin birini tam çıxartmaq olur. İnsan bir ağciyəri ilə də belə yaşaya bilər və dediyim kimi bu insanın ümumi yəni göstəricilərindən asılıdır. Məsələn, siqaret çəkən bir xəstədirsə, illərlə tütün məmulatını istifadə edibsə, onun yerdə qalan bir ciyəri də artıq yarı vəziyyətdədirsə, necə yaşayacaq? O da təbii ki, onun yəni spirometriya göstəriciləri, tənəffüs nəfəs göstəriciləri bərbad bir vəziyyətdədirsə, burada əməliyyatdan söz gedə bilməz. Və yaxud, yəni bu biraz xırdalıqlara girir. Əməliyyatın bildiyimiz kimi planlı əməliyyatlar var, təxirə salınmaz əməliyyatlar var və yaxud yəni həyatı belə də əməliyyatlar var ki, bu əməliyyatı ya bu insana eləməlisən, ya məsələn belə deyək, xəstə qəbul olur, təxirə salınmaz əməliyyatlar. Xəstə qəbul olur, sən müəyyən bir, bugün məsələn bir xəstəmiz var idi, nənə 96 yaşında bir nənə idi, qida borusu törəməsi idi. Nənə artıq müəyyən, əlbəttə ki, yəni rayondan gəlmiş, kənddən gəlmiş, uzun müddət heç ömür boyu müayinə olunmamış bir xəstədir. İndi ömrünün hansısa bir yaşında qida borusu törəməsidir və bunu nə zaman bilib, yemək yəndə müəyyən çətinliklər çəkir, sonra yemək yeməyə bilmir və son zamanlar artıq su da içə bilmir. Yəni xəstə acdır. Əlbəttə ki, 96 yaşı var. Yaşlı bir xanımdır. Amma heç bir əməliyyatdan söz gedə bilməz əlbəttə ki. Amma xəstəni də biz ac qoya bilmərik. Yəni biz onu görə-görə ki, bu ac qalsın, ölsün, onu da eləyə bilmərik. Burada nə eləmək lazımdır? Palliativ bir şeylər eləmək lazımdır. Ya mədəyə və ya bağırsaqlara bir tüp taxırıq, ora yemək daxil olunur ya da ki, qida borusuna stent qoyulur ki, nənə normal qidalana bilsin, acından ölməsin. Burada da bir ortaya məsələ çıxır ki, nənənin ürək, böyük bir ürək problemləri var. Yəni, o dediyim şeylər budur. Yəni, amma o, ürək problemi var, təbii. Amma biz bunu da mütləq bunu eləməliyik ki, adam qidalanmalıdır normal. İndi hansı yol seçdiniz, doktor?
Təbii ki, biz qida borusuna stenti araşdırdıq və stent qoymağa qərarına gəldik. Yəni dediyim odur ki, o siz deyən kimi, yəni o əməliyyat ki var ki, məsələn, bərbaddır, amma elə əməliyyatlar ki, bərbad olursa olsun, amma bu o riskə biz gedib həmin əməliyyatı eləməliyik. Belə bir anlayış var. Əşi, mənim babam da siqaret çəkirdi, 100 yaşına qədər yaşadı. Amma nəzərə alsaq ki, xəstəliklər cavanlaşıb, şiş xəstəlikləri cavanlaşıb. Ağ ciyərimiz bizi bu pandemiya dövründə varlığını bizə sübut etdi. Bizə böyük bir dərs verdi ki, mən sizin həyatınızın nə qədər bir dəyərli bir orqanın, bir qədrimi bilin deyə. Və burada tütün məlumatlarından istifadə edənlər bir durub düşündülər. Amma təəssüf ki, o elə bir vərdişdir ki, yenə davam edirlər. Yəni, iş gəlib, sizə gəlib çıxanda, ağciyərdə şiş var artıq və sizə gəlib çıxır, tütün istifadə edən xəstələr təbii ki, sizi çox böyük bir çətinlik qarşısında qoyur. Yəqin ki, onların artıq ciyərlərində sağlam insandan, tütün istifadə etməyən insanın ciyərinin müqayisəyə gələndə əməliyyatı da sizin işinizi çətinləşdirir. Yəni, bugün tütün istifadə edən birisi xərçəng xəstəliyindən xilas ola bilməsə, amma istifadə etməyən birisi xilas ola bilər, çünki bir pay götürəcəsi digərindən yaşamağa davam edəcək yəni. Belə demək olarsa. Həm demək olar, həm demək olmaz. Yəni, burada onu qeyd etmək lazım ki, əlbəttə ki, tütün məmulatlarından istifadə çalışdığımız qədər az istifadə etməli və ümumiyyətlə etməməli və uzaq durmalıyıq. Amma, yəni, qeyd etdiyiniz kimi, elə adamlar var ki, ömür boyu 15 yaşında siqaret çəkib, amma 90 yaşını yaşayır. Belə insanlarımız da var. Yəni, sadəcə siqaret... Amma bir də bir haşiyə də çıxar ki, artıq 90 yaşını yaşayanlar bizim nəsilə aid deyil. O başqa bir mövzudur. Çünki, məsələn, indi ümumi cərrahlardan, onkoloqlarımızdan sorursunuz, onlar təsdiq edərlər ki, mədə bağırsaq xəstəlikləri Azərbaycanda həddən artıq cavanlaşıb. Yəni, 25-28 yaşında insanları 3-cü, 4-cü mərhələlərdə xəstələr, 3-cü, 4-cü mərhələlərdə yəni görürük və bu çox bərbad bir haldır. O siqaret məsələsinə qayıdanda fikrim... Mən özüm yayındırdım fikrinizi, doktor. Elə buradan biz birbaşa səslənirik ki, çəkməyin, zərərli vərdişlərdən uzaq durun. Çünki siz zövq üçün zərərli vərdişi istifadə edirsiniz, amma yanınızdakı sizdən daha çox bundan zərər görür. Çünki bir ağciyər həkimi də, belə deyək, cərrah da. Təbii, yəni onu demək istəyirdim ki, siqaret çəkənlər nəinki ağciyərinə zərər yetirdi. Siqaret ümumiyyətlə paçkaların, qutuların üstündə muçitinin smert yazırlar da. Yəni, əzablı ölüm yazırlar. Yəni bu, əgər bəşəriyyət bəlkə də bizə, biz bilmirik bunu, bəşəriyyət bəlkə də bizə 200-300 il ömür verir biz doğulanda. Amma kimsə bunu 90 il yaşayır, kimsə bunu 50 il yaşayır, kimsə bunu 100 il. Məsələn, elə də kəndlərimiz var ki, orada 100-115 yaşında adamlar görürük. Maşallah, 96 yaşında nə deyirsiniz, gəlmişdi. Və biz o öz səhhətimizə necə davranırıqsa, o qədər də yaşayırıq. Əlbəttə ki, biz öz səhhətimizi minib çapacaqsa, əlbəttə ki, biz uzun müddət yaşamayacaq. Əgər biz normal qidalanacaqsa, biz zərərli vərdişlərimizdən uzaq olacaqsa, əgər normalında idmanımızla məşğul olacaqsa, yəni çox yaşamaq, yəni burada kimsə deyə bilər ki, mən heç nə ömür boyu eləməmişəm, amma 50 yaşında falan xəstəliyə tutuldum. Xəstəliklər ömür boyu olub olacaqdır. Bəli. Meşədə heyvanlarımız da xəstəliyə tutulurlar. Onlar ki, siqaret çəkmirlər məsələn. Yəni burada biz çalışdığımız qədər belə şeylərdən risk faktorlarını azaltmalıyıq. Səhhətimizə daha diqqətli olmalıyıq ki, biraz belə yaxşı ömür sürək. Yaxşı olar inşallah. Doktor, zərərli vərdiş istifadə edənlərdən danışdıq. Ümumiyyətlə, dediniz ki, ən yaxşısı ildə bir dəfə müayinədən keçməkdir və əlamətlərdən dediniz ki, əlamətlər artıq varsa, bu deməkdir ki, iş işdən keçib, artıq şiş özünü bürüzə verir. Yaxşı, bəs əlamətlər hansılardır? Heç olmasa, məsəl üçün, zərərli vərdişdən istifadə edən, siqaretdən istifadə edən insanlarda öskürək var. Onlarda
rutin dəyişməyən gündəlik öskürəklər var. Bu onların məsəl üçün xəbərdar edici o nüanslarla yayındıra bilər başını, səhv sala bilərlər ki, bu mənim gündəlik öskürəyimdir. Qızdırma verirmi bu şişlər, ürək bulanma, arıqlama, hansı əlamətlərdən insan hiss eləməli ki, artıq yaxşı idi, bir dəfə getmək, amma artıq getmək lazımdır həkimi. Bəli, tamamilə düz vurğuluyursunuz ki, yayındıra bilər bu öskürək, məsələn, çünki öskürək nəinki ağciyər xərçəngində və yaxud ağciyər törəmələrində müəyyən başqa xəstəliklərdə, adi, məsələn, mədə xəstəliyində belə gətirib öskürəyə çıxarda bilər. Refluks ezofagit dediyimiz, yəni mədədə olan turşu əgər qida borusuna qalxırsa, bu müəyyən bir vaxtdan sonra öskürəyə gətirib, qızıqlanır, öskürəyə gətirib çıxardır. Əlamətlər hansılardır? Əlamətlər öskürəyə qeyd elədiyi, təngi nəfəslikdir, qanda, bəlğəmdə, tüpürcəkdə qanın izləridir, döş qəfəsində olan diskomfortdur, ağrılardır və səbəbsiz, əgər bu onkoloji bir xəstəlikdə, bədxəsərli bir xəstəlikdə, səbəbsiz ağrılamalardır. Burada yenə də deyirəm, törəmənin yerindən asılıdır. Ağciyər xərçənginin, ağciyərdə olan törəmənin yerindən asılıdır. Əgər bu periferikdirsə, məsələn, bunun ağciyərdə, döş qəfəsimizdə ağrı vermə şansı çoxdur. Hansı ki, məsələn, mərkəzi xərçəngdirsə, mərkəzi törəmədirsə, o müəyyən bir vaxt ağrı verməyəcək, amma məsələn, ağızdan qan gələcək və yaxud təngi nəfəs olacaq. Amma ağrı verməyəcək müəyyən bir vaxt. Yəni bu ağciyər törəməsi, ağciyərdə olan törəmənin yerindən asılı olaraq əlamətlərdə fərqlənir. Döş qəfəsində ağrılar, bəlğəmdə qan izləri və səbəbsiz ağrılamalar, təngi nəfəslik. Doktor, bu xoş xəstəliklər də bu əlaməti verir? Xoş xəstəliklər də əlbəttə ki, bu əlamətləri verir. Çünki sonunda bir törəmədir və böyüyür əgər döş qəfəsinə və yaxud məsələn divar aralığına, ürəyə sirayət edirsə, yəni sıxırsa, bu müəyyən bir bu dediyimiz çətinlikləri verəcək. Yəni bəs bu risk faktorunda olan insanlardan dediniz ki, ən çox da tütün istifadə edənlərdən dediniz ki, bunlar risk faktoru qarşısındadır. Bəs məsəl üçün uşaqlıqdan hər hansı bir xəstəlik keçirənlər, sarılıq keçirənlər, pneumoniya keçirənlər, bayaq danışdıq dediniz ki, COVID onu hələ bilmirik. Oradakı kristal nəyi gözləyir, orada durub orada bir hilədə gözləyir nəyisə, amma o nəyi gözləyir onu bilmirik. Bu digər xəstələr də mənim saydığım və ya da sizin əlavə edəcəyiniz varmı ki, məsələn, bu insanlar da daimi yoxlamalıdırlar özlərini ki? Təbii, təbii var. Bunlar xroniki ağciyər xəstəlikləri olan insanlardır. Yəni, bildiyimiz kimi xroniki pneumoniyalar, vərəm xəstəliyi, vərəmdə bildiyimi vərəm elə bir xəstəlikdir ki, onun ağciyər xərçəngi dönmə faizi həddən 30-40% yaxınlaşır. Amma vərəmi insanlarımız hansısa bir belə iltihabi xəstəlik kimi, infeksion xəstəlik kimi tanıyırlar. Vərəm də bildiyimiz kimi əlbəttə ki, əvvəl pneumoniya kimi yayılır, amma müalicə, dərman müalicəsi aldığından sonra, alandan sonra həmin o iltihab yığılaraq ağciyərdə müəyyən bir törəmə halına gəlir, çıxır və əslində bunlar bütün dünyada əməliyyat olunurlar, amma müəyyən insanlar deyir ki, biz də məsələn deyirlər ki, əşi, yığıldı, qaldı orada. Hə, filan, yığıldı, qaldı. Buna əl vurmayaq. Hədə, məsələn, tüpürcəyimdə vərəm çöpləri yoxdur, mən insanlarla ünsiyyətdə ola bilərəm, yığılıb dəşildi də qalıb orada. Amma bunun əlbəttə ki, ağciyər xərçəngini dövmə faizi, yəni bunu bütün yəni, tədqiqatlar da bunu görsədir, həddən artıq çoxdur və bu xəstələr, bu tür xəstələr, bu xəstələr daha diqqətli olmalıdır. Reklamlardan sonra biraz da əməliyyatlardan danışacaq. Bugünkü müasir əməliyyat metodlarından danışacaq və əməliyyatdan sonra xəstələri necə bir həyat gözləyir. Bunlar danışacaq. Qonağımız Bakı Sağlamlıqda çalışan Tarakal Cərrah Fəyyaz Məmmədovda 051-728-90-80 reklamdan sonra davam edəcək. Dinləməyə və izləməyə davam edərsiniz. Və davam edir radioterapiya reklamlardan sonra Xəzər FM və Səhiyyə Televiziyasının birgə layihəsi olan radioterapiya davam edir. Biz dinləməyə və izləməyə davam edirsiniz ki, inşallah. Qonağımızı bir daha xatırladım sizə. Tarakal Cərrah Fəyyaz Məmmədovdur qonağımız. 051-728-90-80 həkimimizin əlaqə nömrəli sizidir. Biz ağciyər şişlərindən danışırıq. Əgər bayaqdan bizi dinləyirdisə və izləyirdisə, bir çox nüanslardan yəqin ki, agah olduz. Bu xəstəliklə əgər mübarizə
müalicə aparırsınızsa, bir də həkimimizin toxunduğu nüanslar yəqin ki, sizə də hansısa bir ümid ışığı oldu və yaxud da hansısa bir istiqamət göstərəcək sizin yolunuzda. Yox, əgər bu xəstəliklə tanış deyilsə, şükürlər olsun, ümumiyyətlə, torakal cərrahiyyənin, cərrahların hansı iş gördüyünü bilmirdisə, deməli, xoşbəxt insanlardansınız, sağlam insanlardansınız, amma yenə də dinləyin və mariflənin ki, yolunuz gəlib bu cərrahlara keçməsin. Doktor, adətən həkimlərə belə deyəndə bəzən bir qəribə baxıla deyirəm, doktor, məncə deyir, hə, düz deyirsiniz, bir çox həkimlərimiz var, deyirlər ki, düz deyirsiniz, Allah xəstələrin yolunu bizdən salmasın, amma ki, əgər xəstəlik gəlib insanın canına artıq oturubsa, o zaman yaxşı həkim tapmaq çox önəmlidir. Xəstəliyin sağalmasının ən başıca yolu elə yaxşı həkimdən keçir, doktor. Deməli, bu mənim fikrim idi. Bilirəm ki, həkimlər üçün heç vaxt başqa bir söz demirlər, ona görə onu mən deyirəm. Əməliyyatlardan danışaq. Müasir tibb artıq çox inkişaf edib. Ağciyər əməliyyatlarında, torakal cərrahiyyədə müasir əməliyyat metodları hansılardır? Bayaq dediniz, üç deşiklə yalnız həyata keçirilən əməliyyat. Məsələ, qapalı və klassik konservativ əməliyyatdır, açıq əməliyyatda belə dədə-baba üsuluyla. Hansı şəkildə qapalı olur, hansı şəkildə açıq olur, doktor? Hansı şəkildə deyicə? Niyə açıq məsələn, qapalı etmirsiniz, açıq edirsiniz? Onu deyirsiniz. Yəni açıq əməliyyatlar bu daha böyük əməliyyatlardır, texniki olaraq həddən artıq çətin əməliyyatlardır. Bəli, şəkin məsələn 20 və ya həcmi həddən artıq böyükdür və yaxud elə vaxt olur məsələn 1 sm-lik bir törəmədə amma elə bir yerdə oturub sən onu eləyə bilmirsən. Yəni və yaxud olunan əməliyyatın əməliyyatdan asılıdır. Məsələn, traxio bronxa plastik əməliyyatlar var ki, onu məsələn bugün üçün də eləyə bilmirik endoskopik olaraq. Amma məsələn klassik açıq və yaxud endoskopik əməliyyatı. Endoskopik əməliyyatlarda hər dəfə bunu deyirik. Azərbaycanda lazerli əməliyyatlar kimi tanınırlar. Yəni, lazerlə eləyirsiniz, bəli, lazerlə eləyirik. Bu, yəni qarın boşluğunu məsələn bugün üçün də 95%, bəlkə də 99% məsələn apendisit olsun, öd kisəsi olsun, hamısı məsələn müəyyən dəliklərdən 3-4 dəlikdən qarın boşluğunda həmin eyni əməliyyat döş qəfəsində də icra olunur. Bu məsələn müəyyən dediyimiz bəzi əməliyyatlar var ki, bu dəliklərdən icra olunur. Məsələn 3 dəlikdən icra olunur, 1 sm-lik dəlik olur. Və yaxud VATS dediyimiz video assisted, yəni video bizə buna kömək edir. Yəni bir xırda bir kəsik olur. Ağciyər ümumiyyətlə klassik kəsikləri, məsələn qarında laparotomiyadır, döş qəfəsində torakotomiyadır, qabırğa arasından kəsik olur. Qabırğa enlədici bir ora cihaz yerləşdirir, retraktor yerləşdirilir. Burada isə xırda bir kəsik olur, 3 sm-lik bir kəsik olur və bütün alətlər bu kəsikdən kamera vasitəsilə əməliyyat icra olunur. Yəni, 3 bir klassik əməliyyat, bir klassik torakoskopik əməliyyat, yalnız dəliklərdən bir də xırda bir kəsikdən icra olunan. Əlbəttə ki, texniki əməliyyatlar, əgər reziksiyon əməliyyatlar, hansısa, məsələn, ağciyərin müəyyən bir hissəsin, hansı bir pay götürüləsə, orada damarlar bağlanacaqsa, bronxlar bağlanacaqsa, müəyyən belə də anatomik bir sərhəddə əməliyyat olunursa, bu VATS dediyimiz üsulla icra olunur. Xırda dediyim balaca kəsikdən icra olunur. Yəni belə. Bəs doktor, xəstənin əməliyyatdan sonra sonrakı həyatı necə davam edir? Xəstənin əməliyyatdan sonrakı fəaliyyəti əlbəttə ki, burada icra olunan əməliyyatdan asılıdır, əməliyyatın həcmindən asılıdır. Və əməliyyat hansı üsulla icra olunub, ondan asılıdır. Təbii ki, məsələn, əgər hansısa ağciyərin üst payı və yaxud hansısa payı lobektomiya icra olunubsa və bu açıq klassik üsulla icra olunubsa, bu torakoskopik VATS-la yəni ona nisbətən daha xəstə çox uzun müddət ağrıları olacaq. Nə bilim, təngi nəfəsliyi müəyyən olur, ağrılar dediyim kimi xroniki olur, amma bu qapalı əməliyyatlarda isə xəstə əməliyyat olunur və səhər üçün və yaxud əməliyyat səhər olunsa axşam durur, gəzir. Yəni, heç bir bu barədə heç bir problem yaşır. Daha tez, reabilitasiya dövrünü daha tez keçirlər və hətta belə olur ki, həddən artıq texniki olaraq həddən artıq böyük bir əməliyyat icra olunur, amma xəstə bunu hiss eləmir. Və yəni onun fərqinə varmır ki, məndə həddən artıq qida borusu əməliyyatlarım biz bu gün də
torkoskopiya keçirəyiliyirik. Yəni, o qədər yüngül keçir ki, heç fərqinə varmı? Bəli, amma qida borusu əməliyyatı, məsələn, bildiyimiz kimi cərrahiyyədə, ümumiyyətlə cərrahiyyədən, cərrahiyyənin üstüdür. Yəni, bu əməliyyat bütün cərrahiyyədə ən çətin əməliyyatlardan sayılır. Amma bu əməliyyatı icra edirsən, xəstə bunu hiss eləmir, bunun farkına varmır, yəni durur, gəzir, yəni amma əvvəl isə bu xəstələr günlərlə yatırdılar, tərpənmək olmazdı, boynu tərpətmə, yuxarı baxma, aşağı, belə yəni. Əlbəttə ki, bu yeni üsullar bizə imkan verir ki, xəstənin reabilitasiya dövrünü həddən artıq azaltsın və xəstənin xəstəxanada yatma dövrünü həddən artıq azaldır və bu bunun maliyyə tərəfi də var ki, məsələn, əgər dövlət xəstəxanasıdırsa, dövlət xəstənin xəstəxanada yatmağına daha az pul xərcləyir və yaxud xəstə özəl bir klinikada əməliyyat olunursa, əgər açıq əməliyyat olunursa, bu xəstəxanada məsələn bir həftə yatmalıdır, amma qapalı əməliyyat olunursa, bu xəstədə bu xəstəxanada 3 gün yatmalıdır. Bu hamısı da maliyyədə gəlir. Bəs doktor, bu akciyər şişlərinin təkrarlanma riski, əməliyyat olundu, şiş götürüldü. Bu təbii ki, təkrarlanma adətən bəd xəstəliklərdə olur, yoxsa xoş xəstəliklə təkrarlana bilər doktor? Xoş xəstəlik də təkrarlana bilər. Bildiyimiz kimi parazit. Nə ilə əlaqədardır onu təkrarlamağı? Bu, yəni təmiz götürməmsən doktor, təzədən yarandı deyil ki bu. Xeyr, bəzən təmiz götürüləndə də belə, siz dediyiniz kimi, təmiz götürüləndə də belə təkrarlana bilər. Çünki onkoloji xəstəliklərdə garantiya yoxdur. Yəni bəzən belə olur ki, xəstə gəlir əməliyyat öncəsi səndən daimi olaraq bir garantiya istəyir ki, bunu eləyəcək doktor bundan bir də olmayacaq. Biz o garantiyanı verə bilmirik. Nəinki mən, başqası, amma yəni onkoloji xəstəliklərdə garantiya yoxdur. Çünki bu xəstəlik belədir. Bunu buradan, məsələn, bunun dönmə qayıtma ehtimalı həddən, yəni çoxdur. Müəyyən bir faiz var və müəyyən bir xəstəliklərdə bildiyimiz kimi ağciyər xərçəngi bir növdən ibarət deyil. Ağciyərin 30-dan 35-ə yaxın növləri var. Və bunun həmin bu növlərdən asılıdır. Yəni xərçəng törəmənin yerləşdiyi ağciyərdə sahəsindən asılıdır. Ağciyərin mərhələsi, xərçəngin mərhələsindən asılıdır. Məsələn, bildiyimiz kimi 4 mərhələ var və 3-cü artıq B mərhələdən sonra, 3A, 3B mərhələdən sonra cərrahiyyəni çox belə nadir hallarda eləyir. Çünki bunlarda yaşam müddəti, bu əməliyyat insanların yaşam müddətinə heç bir dəyişikliyi göstərmir. Burada yəni əməliyyat öncəsi yayılma var mıydı, yox muydu? Yayılma bildiyimiz kimi fərqli olur. Məsələn, kənar orqanlara yayılma var. Bu 4-cü mərhələ sayılır. Bunları biz əməliyyat eləmirik. Və yaxud əgər müəyyən bir orqana varsa, biz bunu əməliyyat eləyirik və orada metastazı götürürük. Əgər bu məsələn yerli yayılmadırsa, məsələn ikinci B mərhələdirsə, ağciyər xərçəngində xəstə əməliyyat öncəsi kimyoterapiya alır. Əməliyyat öncəsi. Bəli, əməliyyat öncəsi kimyoterapiya alır, sonra əməliyyat eləyirik. Sonra əməliyyat vaxtı çıxmış limfa düyünlərində əkilmələrinin nəticələrinə görə bu xəstə əməliyyatdan sonra kimyoterapiya alacaqmı, almayacaqmı ona qərar verir. Yəni bu qayıtma məsələsi hamısı bunlardan asılıdır və bu həddən artıq böyük bir mövzudur. Bu yalnız elə bu ağciyər xərçəngi bir başqa bir verilişi mövzusu, bu çox geniş bir mövzu. Doktor, yavaş-yavaş yekunlaşdıracağıq, sonlara yaxın bu sualı da verim. Şişlər ümumiyyətlə insanların qorxulu yuxusudur, şiş xəstəlikləri. Səndə şişim var deyəndə, şiş aşkarlandı deyəndə insana, yəni artıq onsuz da qorxurlar. İnsanlar sanki ölüm artıq gəldi, qapımı döydü deyə düşünürlər. Amma ağciyər şişləri, yəni bu qorxuların ən pik həddidir. İnsanlarda ağciyər şişi diaqnozu qoyanda sanki bitdi artıq. Nə pul tökmə, nə həkimə getmə, onsuz da bunun sonu ölümdür deyə düşünürlər. Yaxşı, bir bayaqdan tamaşaçıları, dinləyiciləri qorxuduruq, yaxşı edirik. O biraz canlarının qədrini bilsinlər. Amma sonda biraz bir ümid işığı onlara belə işıqlı bir yol göstərmək üçün deyək ki, hansı halda insanlar ağciyər şişindən xilas ola bilirlər? O qorxuzluq məsələsinə reallıqları deyəndə biraz qorxulu olur. Tamamilə doğru, düzgün vurğulayırsınız. Çünki bu məsələn mənim və mənim kimi mütəxəssislərin və mən sizə deyim ki, xaricdə təhsil almış və xaricdə işləmiş mütəxəssislər üçün böyük bir bəladır əslində. İnsanların öz xəstəliklərinə olan münasibəti bizi çox narahat edir. Ağciyər xərçəngi, ağciyər törəməsi, ağciyər şişi başqa orqanların şişlərindən heç fərqlənmir.
burada məsələ yalnız xəstəliyin mərhələsidir. Əgər daimi yenə də deyirəm, təkrarladığımız kimi xəstəlik erkən mərhələlərdə aşkarlanırsa, bunun bu xəstəlikdən qurtarma şansı bu xəstənin həddən artıq çoxdur. Bir dəfə, məsələn, bu əgər birinci və yaxud ikinci mərhələnin əvvəllərdirsə və yaxud ikinci mərhələdirsə, bir əməliyyatla belə bu xəstəlikdən ümumiyyətlə xəstə canını qurtara bilər. Amma burada dediyiniz kimi ikinci məsələ ortaya çıxır ki, xəstələrimiz birinci müayinə olunmurlar, normal. Bizim xəstələr xəstə həkimin yanına yalnız əlamətlər üzə çıxandan sonra, xəstələnəndən sonra, təngi nəfəsdən sonra, yenə həmin vaxtda bunun səhəri, bürüsü günü, bir həftədən sonra gəlsələr, yenə yaxşıdır. Aylar, illər sonra gəlirlər. Mən indi anlarım sizi ki, elə xəstə görmüşəm ki, bir il bundan qabaq əlində ağciyər xərçəngi təsdiq olmuş, verifikasiya olmuş, əlində ağciyər xərçəngi diaqnozu var, amma xəstə həkimə gəlməyib. Bu nə ilə əlaqəlidir? Bu da yenə deyirəm, başqa verilişin mövzusudur, bu böyük bir mövzudur. Çox təəssüf ki, biz ümitsizlik amma, və maddiyyat da var bu işin içində. Maddiyyat, bunu biz 3 il, 4 il bundan qabaq bunu maddiyyata bağlaya bilərdik. Amma bugünkü gün sığorta var və bu xəstəlikləri, bu müalicəni, yəni sığorta bizə yardım göstərə bilir bu işləri həll eləmək üçün. Amma oturanda, məsələn, danışırıq ki, Amerikada, Fransada, Almanyada bu xəstəlikdən can qurtarmaq olur. Niyə can qurtarmaq çünki olur? Erkən çünki erkən mərhələlərdə xəstəliklər ortaya çıxır və biz də əlbəttə ki, bunu, məsələn, mən də istəyərəm ki, ilkin mərhələ bir əməliyyat olsun, mən onu rahatlıqla eləyim və əməliyyatdan da keyif alım, həzz alım. Yəni, bir cərrah olaraq öz işimdən həzz alım. Amma bugünkü gündə ortam elədir ki, biz əməliyyatları həddən artıq çətin əməliyyatlar eləyirik və həddən artıq texniki, bu, bildiyimiz kimi, mərhələlər də uzanırsa, bu əməliyyatın çətinliyinə texniki olaraq çətinləşdirir. Və müəyyən çətinliklər ortaya çıxır. Bu da xəstənin yəni, reabilitasiya dönəmi riskli artır həddən artıq və dediyiniz kimi, maliyyə problemləri ortaya çıxır. Və verilişin əvvəlində dediyimizə gəlirik çıxdıq ki, erkən diaqnoz və sonu da bununla bitirəcəyik verilişimizi ki, erkən diaqnoz, yəni bütün xəstəliklərdən və əsas da ağciyər şişindən doktorumuz demişkən, yəni ölmək istəmirsinizsə bu xəstəlikdən bir çarəsi var, erkən diaqnoz və digər yolu isə yaxşı həkimdir. Bugün sizinlə bir həkimimizi tanış elədik. İnşallah ki, əvvəli dediyim kimi, tanış olmazsınız, amma başınıza bir xəstəlik gələrsə, sizə onu tanış etdiyimiz üçün belə deyə, ən azından özümüzü bir yaxşı iş görmüş kimi sayarıq. Və qonağımız Bakı Sağlamlıq Mərkəzində çalışan Torakal Cərrah Fəyyaz Məmmədov idi. 051-728-9080 nömrəsindən həkimimiz əlaqə saxlaya bilərsiniz. Güman edirik ki, bu müddət ərzində, bu yaxın bir saat ərzində sizi marifləndirə bildik. Doktor, çox sağ olun gəldiyinizə görə. Şad oldum sizi tanımağıma. Sağ olun əziz dinləyicilərimiz və tamaşaçılarımız. Sabah görüşərik. Özünüzə yaxşı baxın.